Hörmətli Prezident, əziz qardaşım, doğum gününüzü şəxsən öz adımdan və xalqım adından səmimi qəlbdən təbrik edir. Sizə və dəyərli ailənizin üzvlərinə can sağlığı, xoşbəxtlik və uzun ömür diləyirəm. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan, Prezident İlham Əliyevə ünvanladığı təbrik məktubunda qeyd edib. Zat-ı alinizin qətiyyətli və uzaqgörən liderliyi ilə qardaş Azərbaycan son illərdə böyük nailiyyətlər əldə edib. Beynəlxalq arenada nüfuzunu daha da möhkəmləndirib. Xüsusilə Qarabağın və Şərqi Zəngəzurun yenidən qurulması və abadlaşdırılmasında göstərdiyiniz əzimkarlıq və qətiyyət hər cür təqdirin fövqündədir. Azərbaycanın əminamanlığı, rifahı və gələcək nəsillər üçün çəkdiyiniz dəyərli zəhmətiniz bütün türk dünyası tərəfindən böyük maraq və sevinç hissi ilə izlənilir və örnək kimi qəbul olunur. Öz gücünü bir millət, iki dövlət anlayışı ilə xalqlarımız arasındakı qədim qardaşlıq əlaqələrindən alan Türkiyə-Azərbaycan ittifaqı da bu prosesdə regionumuz üçün əvəzsiz təhlükəsizlik, sabitlik və rifah hamilinə çevrilib. Müdafiə sənayesi, müştərək energetika və nəqliyyat layihələrindəki əməkdaşlıqla hər bir sahədə nümayiş etdirdiyimiz sarsılmaz həmrəyliyimizi Cümhuriyyətimizin 100-cü il dönümünü qeyd edəcəyimiz 2023-cü ildə də daha yüksək səviyyələrə çatdıracağımıza bütün səmimiyyətimlə inanıram. Hörmətli Prezident, fürsətdən istifadə edərək, zat-ı alinizə yeni yaşınızda can sağlığı və xoşbəxtlik arzuluyur. Dost və qardaş Azərbaycan xalqının xoş günləri və rifahının bundan sonra da davam etməsi üçün ən səmimi diləklərimi çatdırıram deyə Türkiyə liderinin məktubunda deyilir.